Hoş gördük əziz mənlər. Hələ 5 yaşındaykən onun ailəsi və evi dağıldı. Uşaqlığı onun yaddaşına ən ağır xatirələrlə yazıldı. Həyatın fırtınası onu udacaqdı, əgər qarşısına çıxan ilk qapını döyməsəydi və o qapı da onun üzünə açılmasaydı. Hələ 5 yaşındaykən ailəsi və evi dağıldı. Uşaqlığı yaddaşına ağır xatirələrlə yazıldı. Həyatın fırtınası onu udacaqdı, əgər qarşısına çıxan ilk qapını döyməsəydi və o qapı da onun üzünə açılmasaydı. Cəmi 5 yaşındaykən böyük şəhərə gələn, göz yaşlarını yadların sevgisi ilə qurudan, fəqət bir gün şöhrətin zirvəsinə qalxacaq bir adam, xalq artisti Ağasadıq Gərəybəyli. Bəlkə balaca bir antrakt əlan edək. Antrakta ihtiyacı yoktur. Öz faaliyetiniz hele bundan ibarettir. Yok canım. Hele program devam ediyor. Kulübün faalları, Hüseyinov bacıları bu saat öz maharetlerini gösterecekler. Ağızalıq Gərəybəyli haqqında danışırıq və təbii ki, bu barədə sizdən gözəl danışa bilən, məlumat verə bilən ikinci bir şəxs tanımıram mən. Ağızalıq Gərəybəyli ilk dəfə 11 yaşında səhniyə çıxıb. Onun böyük qardaşı Ağalar Gərəybəyli Hüseyin Ərəblinskinin rejissor köməkçisi olub. Bir tamaşada uşaq obrazı lazım olub, gətiriblər. Sonra bir neçə dəvə çıxış eləyib. Arada Politeknik Texnikumunda oxuyanda Səfa, Nicat, Həmiyyət trupalarında da xırda rollar oynayıb. Üst-üstə düz 90 illiyində də, anadan olması 90 illiyində də hətta İlyas Əfəndiyevin Natavan əsərində Qoca Knyaz rolunda da səhnəyə çıxıbdır. Ağasadıq Gərəybəyli bahara yaxın günlərdə doğulub, mart ayının 15-də, 1897-ci ildə. Ancaq təəssüf ki, uşaqlığı payızın xəzəllərinə bənzədi. Atasını erkən itirən Ağasadıq bir də təbii fəlakətin sınağına çəkilir. Məlum və qorxunç Şamaxı zəlzələsi. Və qonum qonşunun məsləhəti ilə yaşlı adamların nəzarətində Bakıya gəlir. Sənətkar özü də xatirələrində bu barədə belə yazırdı. Sahibsiz uşaq idim. Tanımadığım bir darvazanı döydüm. Qapını nurani, ahıl bir kişi açdı və nə istədiyimi soruşdu. Kimsəsiz olduğumu biləndə məni evinə apardı. Həmin gündən o ailənin qayğısı ilə yaşadım. Ağasadıq Gərəybəyli özünə məxsus aktyor idi. Onun demək olar ki, akademik teatrda bütün janrlarda rol oynuyor. Ən çox oynadığı dram əsərləridir. Komediyalarda oynayıb, faciələrdə oynayıb. Özü də qarışıq faciələrdə. Məsələ, Əbdürrəhim bəy Haqverdiyevin Pəricadısında, Cəfər Cabbarlının Aydınında, Od Gəlinində, xarici dramaturqlardan William Shakespeare'in Romeo və Cülyettasında, Bernardo Shaw'nun Şeytanın Şagirdində, Herhard Hauptmann'ın Dəhşətli Rüya əsərində və Schiller'in Qaçaqlar, Məkir və Məhəbbət, Viktor Hugo'nun Paris Notre-Dame kilsəsi, Maria Tudor, Lev Tolstoy'un Canlı Meyit. Bir sözlə, faciə rolları çox zəngindir və bu rollarda sübut edirdi ki, o, romantik aktyor məktəbinin qadir sənətkarlarından biridir. Vəzir, söylə, bu dünyada neçə cahan gerir? Razı yaşamıştır öz taleyindən. Şah, bu suala çok acizem ben. Beş kez şöhretinden razı değildir. Yalnız değiller ki İskender Kebir razı yaşamıştır öz taleyindən. Yalandır! Yalandır! Tarihi bilsen, onun da bahtını görersen kara.
Çünkü şöhret hara, saadet hara. Götür beni. Dağ boydadır her gamim. Ne dostum var, ne dert bilen hemdemim. Ne olsun ki çok büyüdür şahadım. Öz ömrümü muhabbetsiz yaşadım. Bu dert beni ağırtacak kabredek. Şad olmadım, ağız dolu gülerek. Yine gözünüzden tökülür yuhu. Yatın, rahat olun. İhtiyacdır bu. Yakşı. Ben dincelim. Dincelim. Görek sonuncu imtihan ne gösterecek? Şamaxıda baş veren güclü zelzele Ağsadıq Gərəybəylinin uşaqlığını tamamilə məhv edir. O kimsəsiz qalır, yad adamların qapısını döyür. Göz yaşlarını da başqalarının tanımadığı insanların ağuşunda ovundurmağa çalışır. Amma necə deyərlər, həyat səndən qəddarca aldıqlarını bir gün sənə miqyassız mükafat verməklə ovundurar və sən də ovunarsan. Fəqət yaşadıqların qəlbin susana qədər səninlədir. Mən də o vaxt Ağsadıq Gərəybəylidən kitab yazmışdım. Bu səhnədə Ağsadıq Gərəybəylinin anadan olmasının 90 illiyi keçirdi. Senarində mən işləmişdim müəyyən şeyləri zədə, sözüm ondur. Həsən Turabovla baxırdıq gecəyə. Gecə qutardı, Turabovda da qəribə bir xasiyyət var. Dur gedək onu orada təbrik edeyim. Durduq keçdik səhnənin arxasında, çoxlu göz zədə oturub. Həsən Turabov bunu qucaqladı, təbrik elədi. Gördü, bağlayır. Həsən qədər, Ağsadıq qədər, sənə belə yübləy keçirdik, 90 yaşında bu nədir? Turabov, kaş atam sağ olaydı, mənim bu günümü görəydi. Qəribədir, kimin ağına görə? Bu 90 yaşında bu ləzzətdən, ürəyindən keçir, kaş atası bunu görərdi. Bayaq siz dediniz ki, o necə olub, məsələn, bu ağır günlərdə. Sona qədər də insanın qəlbində qalır. Qəlbində qalır. İlham əm, biraz geriyə dönüş eləmək istəyirəm. Çox qəribədir ki, məsələn, bəzən insanlar tək qalanda, hansısa bir ağrılı hadisələr yaşayanda həyatları da məhv olub gedir. Amma görünür, bu güclü insan idi ki, hər halda 5 yaşı olanda Şamaxıda zəlzələ baş verir və demək olar ki, bir müddət sonra atası da dünyasını dəyişir, adam tək qalır. Mən istəyirəm, onun o həyatının, o şəxsiyyəti ilə bağlı bildikləriniz varsa, biraz bizə danışasınız. Çünki tək Bakıya gəlir. Gözümlü insan idi, ailələri Bakıya gəlir. Burada Politexnik Texnikumunda oxuyur, Cəfər Cabbarlı ilə dostluq eləyir. Hətta Politexnik Texnikumunda oxuyanda özü klarinet çalmağı öyrənib. Gəncə teatrına köçəndə Ağsadıq Gərəybəylidir, Ələşgər Ələkbərovdur, Abbas Mirzə Şərifzadədir, Fatma Qədridir. Bunlar hamısı gedib bir müddət orada qalır. Orada da şərait yox idi. Demək olar ki, elə bir neçə otaqda qalırdılar. Teatr yox idi, bir balaca klub vardı, onu vermişdilər. Bunlara da dözüb Ağsadıq Gərəybəylidir. Kim sahib çıxıb ona Bakıda? Məsələn, orada faktlarda var ki, gəlir, tanımadığı adamların qapısını döyür, ona qapı açırlar. Onlarla bağlı bir məlumatınız yoxdur. Yox, bunu səhnədə Mirzə Ağa Əliyev, Sidqi Ruhulla bunu yaxşı tanıyırdılar. Çünki qardaşı ilə dostluq eləyiblər. Dedim axı, bayaq, ağalar onun böyük qardaşı. Və bu aktyorlarla Xəlil Hüseynov idi, Əbülfət Vəli idi, Mirzə Muxtar Məmmədov idi. Bir qədər cavanlardan, Abbas Mirzə Şərifzadə idi, Sidqi Ruhulla idi. Bütün bunların hamısı ilə dostluğu vardı. Ona görə də Ağsadıq Gərəybəylinin hətta texnikumda oxuyanda o vaxtı Bakıda demək olar ki, əksər klublarda dram dərnəkləri vardı. Ağsadıq Gərəybəyli də orada çıxış eləyirdi. Bax, bütün bu adamların təklifi ilə, hərəsinin müəyyən qayğısı ilə Akademik Milli Dram Teatrın truppasına götürülüb. Ağsadıq Gərəybəyli deyirdi ki, məktəbə gedəndə də bəxtim gətirdi. Yazıcı dramaturq kimi tanınan Cəfər Cabbarlı ilə bir sinifdə oxudum. Həmin dönəmlərdə Hüseyn Ərəblinskinin sayəsində sənətin bir çox mətləblərindən agah oldum. Nicat, Şəfa kimi həvəskar teatr dərnəklərinə getdim. Mən səhnəyə
İlk defa 11 ve 12. yıllarda gelmişim. Nece oldu ki seneye geldim? Kardeşim Ağalar Geray Bekov, meşhur tragik Hüseyin Arablinski ile dostluk edirdi. Ve çok vakta onun tamaşalarında o da iştirak edirdi. Bir de o bizimle mahalle komşusuydu. Bize gelip giderdi. Hatta bazen meşkileri de bizim evde aparırdılar. Ben bir mektebli kimi aparılan meşkilere çok hevesle tamaşa ederdim. Bir gün Hüseyin bana dedi ki, gelsene bir rol var, onu sen oynayasan. Çünkü kız bahanesinde çok çetinlik çekerek, gerek o kız rolünü sen oynayasan. Ben doğrusu utandığımdan başımı aşağı saldım. Gerez meşgeledik. Bir gün hatta bana dediler ki, gel. Beni kardeşim apardı tamaşaya. O tamaşamız da Boşa Kalı Kapısı'nın yanında bir bina vardı. Orada olurdu. Gerez bu minvalla herden bir beni davet ederdiler tamaşaya. İştirak edemeyim. Ben değilim ahi. Ben mükessirde öğren. Ben borcumu vereceğim. Beni kentten pul göndereceğler. O benden artık günahkardı. Mehmanhanacı. Bilirsiniz, ele et verir ki, ele bir kötüydü. Bağışlayın. Doğrusu ben günahkar değilim. Benim pazarımda hem işe yakışı et olur. Holmogor tacirleri getirirler. Bilmiyorum o ucuna eti nereden alır. Bağışlayın. Eğer buna hoşunuza gelmişse, icaze verin, ayrı bir menzile köçmeyi size teklif edeyim. Yok yok, istemrem. Başka menzile köçmeyin ne olduğunu ben yakşı başa düşürüm. Ahi, sizin buna ihtiyarınız yoktu. Ben Peterburg'da kulluk ediyorum. Bana bak, ben! Aman Allah, ne yaman işte adamdı. Yağın her şeyi bilir, melum uşağıyı. Tacirler hamısını açıp değiller. Bilirsiniz. İsteyirsiniz, bütün destenizle gelin, gitmeyeceğim. Ben Nazir'in yanına giderim, Nazir'in! Merhamet edin, merhamet edin. Onunla söhbət eləyəndə ümumiyyətlə, nəzəri cəhətdən demək olar ki, elə bəlkə də çox az söhbətə qoşula bilərdi. Ancaq bir Allah vergisiydi, səhnəyə çıxırdı, bunu tanımaq olmurdu. Vəhlə oynuyordu. Əksər rolları, xüsusən komediya rollarını vəhlə oynuyordu. Peşəkar səhnəyə isə o, Bakı Türk Azad Tənqid və Təbliğ Teatrında çıxır. Qeyd edim ki, bu teatr 1921-ci ildə fəaliyyətə başlamışdı. Ağzadıq Gərəybəylinin də əks olunduğu bu nadir fotoda Türk Azad Tənqid və Təbliğ Teatrının əməkdaşlarını görürsüz. Dramatik rollarda isə ümumiyyətlə çox rollar oynayır. Özü də Ağzadıq Gərəybəyli nadir aktyorlardandır ki, Akademi Milli Dram Teatrının trupasında ola 1921-ci ildə Azad Tənqid və Təbliğ Teatrı açıldı. 1925-ci ildə o Bakı Türk İşçi və Kəndli Teatrı adlandı, həmin kollektiv. 27-ci ildə isə Bakı Türk İşçi Teatrı. 32-ci il dekabrın 28-ində də axırıncı tamaşasını oynayıb, köçdülər Gəncəyə, hazırda Gəncə Dövlət Dram Teatrı kimi fəaliyyət göstərir. Ağa Sadıq Gərəybəyli orada 50-dən çox rol oynayıb. Həmin teatrdır. Cəlil Məmmədquluzadənin Anamın kitabında gözəl rol oynayır. Cəlil Məmmədquluzadənin Ölülərində İskəndəri oynayır. Orada da Viktor Hugo'nun əsərində oynayır. And olsun Fatmiyə Zəhraya. Səni yıxıb küçədə o qədər əyəqləyərəm ki, beynin torpağa qaçır. Tufu! Həfəndi oğlu həfənd! Sənin həzrətin Tuman bağışında ne hekim var? Hacı! Tuman'da ne hekim var? Hacı! Estağfurullah! Bu ne sözdür ferman kedisi? Estağfurullah! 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 Ant olsun Allah'ın mindir adına! Der! Ben bana inanmışsınız! Dünen bu Fatih oğlu abi şede cemaati yığın başına Hazreti Tuman bağışını lağı! Çünkü o ya Nozan billah Hazret eşiğe çıkanda tuman bağısını tapşırmış Sermanına. Ve çünkü bağda hayli kıymetliymiş Sermanın gözü düşür
Osman Bey'e. Ve küffarın koşulları Hazretin şehadete getiren ben sonra. Sen var derin hemen o Turan bağını Hazretin Turan'ından çıkarsın. Hazret, evvel sağ elini, sonra da sol elini koyup Turan bağını Allah'ım sana! O haramdan da Hazretin ellerini kesin. Ağa Sadık Gərəybəyli çok kaloritli komedi aktörü olmuş. Ağa Sadık Gərəybəyli nadir aktörlerden idi ki, dünyanın müxtəlif komedi ustalarının əsərində o dövrün, o xalqın, o zamanın, o məkanın bütün bədii estetik qayda, qanunlarına riayət edə bilirdi. Məsələ, Lope de Vega'nın rəqs müəllimində oynuyordu. Bilirsiniz ki, İspanyanın məşhur dramaturgudur. İtalyanın çox görkəmli dramaturgu Carlo Galdoni'nin mehmanxana sahibəsində oynuyor. Aleksandr Ostrovski bilirik ki, əsasən dram yazır, amma bu müdriklərdə komediya rolunu oynuyor. Gürcü Avksent Sagarelli'nin xanımasında Knyaz oynuyor, çox gözəl obrazıydı. Serb dramaturgu Branislav Nuşiçin Nazirin xanımında baş rol oynuyor. Ağa Sadık Gərəybəyli uğurlarından danışmağı sevmeyen bir insan idi. Tam əksinə, təvazökar idi və heç vaxta qazandığı uğurlardan heç yerdə danışıb öyünməzdi. Halbuki, dram teatrda ona ən çox rol oynayan aktör deyərdilər. Böyük bir sahədə yem bitkiləri əkməyi kim ortaya attı? Ferma müdiri Eldar, təzə çay tarlaları salmağı kim təkid etdi? Bax, sən Xəlil, sən Nərminə, sən Gülpəri. Sən Gülnaz, sən əmir kişi. Bəs bunlara razılıq verməyən kimidir? Sən Niyaz Sərdarov. Bəli, mən. Mən təklif etmişdim ki, su anbarı hazır olanacan, əkindən əl saxlayaq. Siz istəyirdiniz ki, bir il qabağa düşəsiniz. Amma nə oldu? Daha da dala düşdünüz. Sözdə hamuz qəhrəman olmaq istəyirdiniz. Amma işdə... Döymə, de görək nə inəmək olar? Bilmirəm, məncə heç bir çare yoxdur. Suyumuz gələn il olacaq. Biz ancaq payızda yağış yağıb çay daşanda ambara su yuğa biləcəyik. Bəs bu ülke zəhmətimiz batsın? Görürsən bunu? Onu nə dərdinə? Bizə bir yol göstər. Ümidimiz yağışadır. O ki qaldı plana, onu yerinə yetirərik. Əsas məsələ də plandır. Yeri gəlmişkən deyim ki, sizin plan çox kiçildilmiş plandır. Mən qalxozumuzun imkanı nəzər almışam. Bütün bu çətinlikləri mən əvvəldən görürdüm. Yəqin onu siz də təsdiqlərsiz deyirlər ki, Ağa Sadık Gərəybəyli Azərbaycan səhnəsində ən çox rol oynayan aktyorlardan biri olub. Ən çox o rol oynayan aktyorlardan biridir, düzdür. Üstəgəl, 80 il səhnədə olan yeganə aktyordur. Ağa Sadık Gərəybəylinin aktyor kimi həssaslığı var idi, obrazın elə bil ki, xarakteristikasını ilk oxunuşdan olmasa da artıq müəyyən mərhələdən sonra mütləq tapa bilirdi. Və elə bil, o həkimlər diaqnoz qoyur, o ətrafda müalicə aparırlar. O da obrazın, diaqnozunu dəqiq qoya bilirdi. Özdə, yenə deyirəm, savad nə yox, fəhmlə qoyurdu. Ay usta, sən gələ nə inəmişsən, ay usta? Ay usta. Fəhlən qələ bəşə, niyə cavab verirmişsən? Mənim nəsən? Danışma, mən də danışmıram. Yaxşı, bura bir zəhmət çək. Yoldaş nəsələ? Əgər Bərbərzada materialı çatdırsa, elə biz bugün elektrik işini qutarardıq. Bərbərzada laf bitər olur. Ona söz deyirsən, tapışılıq verirsən, gözləri döyə-döyə yüzüma bax. Yəqin bir dərdi var da, yoldaş nəsələ? Dərdi nə olacaq? Sizin dərdinizdəndir də. Bizim dərdimiz nədir, yoldaş nəsələ? Yoldaşsız! İşimizin ən şirin vaxtında arvadlarımızla ayrılıb, planımızı görün nə qədər geriyə saldı. Yoldaş nəsələ? Onun bura heç dəxli yox. Çox dəxli var. Ailə məhəbbəti olmayan bir adamda iş məhəbbəti də olmaz. Bəli, sən kiçik bir ailəni sevə bilməyəndən sonra öz işini, öz təsərrüfatını necə sevəcəksən? Uşaq da bilir ki, ailəsini sevməyən bir adam vətənini də sevə bilməz. Onun faciələrindən özdə biri var dramatik faciələr, biri var melodramalar, məsələ Cəfər Cabbarlı'nın əsərlərinin aidini melodrama aid eləmək olar. Sonra Cəlil Məmmədquluzadənin tragikomediya, anamın kitabı da, ölülər də,
Dəli Yığıncağı da. Bunların hamısında çok karakterik roller oynuyor. Ben Molla Nesreddin'e gösteririm. Ben onu darmadan yerim. Necem eriyeceksen? Üstem be. Şimdi olup benim yüzünden çıkmışsın. Görürsen de. Bir sabrele göre. Bu akşam zahmet çektir bize gel. Ha? Balaca bir hayır işimiz var. Aa, beyefendi. Ha? Yarınki gazetende ben seni göylere kaldıracağım. Ne olsa bile onun yeri hemşe var ve olacak. Onun ünvanına hiç vakit o olmasın, o olsun deyilmeyecek. Çünkü o bütün mənalarda bizim mədəni xəzinəmizin incilərindən biridir. Söhbət təbii ki, o olmasın, bu olsun bədii filmindən gedir. Hüseyin Seyidzadənin əvəzsiz rejissor quruluşu ilə təkrarsız Üzeyir Hacıbəylinin ecazkar musiqisinin vəhdəti. Məşəni var, səndirsə, hoş gəlib bizi şad elədin. Bir de görüm, ne oldu ki, ne oldu ki bizi yad ederim. Al sen al, ben seni hamdan artık yad ederim. Sen bizi mene, ver yine, görmece seni şad ederim. ...1956-cı ildə çəkilən filmdə Azərbaycan səhnəsinin ən gözdə, fitri istedadlı sənətkarları bir araya gəlmişdi. Ekran əsərində tamaşaçının ən sevimli obrazlarından biri məhz Rüstəm bəy idi. İlk baxışda qınaq obyekti kimi gözə batan Rüstəm bəyi, Alasadıq Gərəybəyli öz təqdimatı ilə maraqlı və hətta müsbət biri kimi tamaşaçıya sevdirə bildi. Qızım sənə gəli qalım. Qızım sənə başmaq alım. Seni evre veririm. Yok be de kurban olum. Yok be de kurban olum. Kızım, yok diyorsun ha? Senin için bir er tapmışım. Bir er tapmışım. Devlet ne devlet? Bu samak. Herkes biraz yaş çok diyorum ama yakışır. Ümumiyyətlə Azərbaycan teatrında aktyorda yaxşı səs olar, söz yox. Amma xarakterik səs bir neçə aktyorda olubdur. Xarakterik. Əlağa Ağayevdir, Məmməd Əli Vəlixanlıdır, Baras Şəkinskayadır, Hökümə Qurbanovadır. Biri də məhz Ağasadıq Gərəbəli idi ki, onun danışığı çox qəribə idi. Məsələ, Ağasadıq Gərəbəlinin kino savadı olmuyub, nə də teatr təhsili görmüyüb. Düzdür, texnikum açılanda buradan Rıza Əfqanlı idi, Məmməd Əli Vəlixanlı idi, get-gedə Fatma Qadri və s. O texnikumda oxudular. Ağasadıq Gərəybəyli oxumadı. Ancaq buna baxmayaraq, səhnə estetikasının, səhnə mədəniyyətini çox yüksək səviyyədə bilirdi. Kamera nə olduğunu bilməyən Gərəybəyli cavan yaşlarından səssiz filmlərə də çəkilib. İndi məşrubatda və s. görmüş. Və bir maraqlı cəhət də var. Bizim bəzi aktyorlar kinoya yaxşı çəkilirlər, lakin dublyaj eləyə bilmirlər. Aha, Sadıq Gərəybəyli bütün rollarda öz səsidir. Səsində də görürsün necə kolorit var. Həm faciə koloriti var, həm dramatizm koloriti var, həm də çox qəribə komediya koloriti var. Hə, Məşədi, qız xoşuma gəldi. Bəli, qız da xoşuma gəldi. Hələ üstəli qulluqçu da. Onda 5-600-dən keç, ona sənə peşkəş edeyim. Yox. O sonraki işte. Helalik ben gedim. Ara! Yok, yok. Bırak, bana. Buyur, bırak. Buyur, buyur. Meşedi. Üzüme demirem. Ancak onu bil ki, ben senin kohumluğu özüm için böyle bir fakir hesap ederim. Ona göre de bir neçen efendi dostlaşına çağırmışam. Bir balaca şadyanalık eriyek. Konakların kimlerdi? Çok adam çağırmışam. Özün göreceksen. Deyəsən, gəldilər. Ağasadıq Gərəybəylinin qayğıdan daha çox istedadına maraq güclüydü.
Bu Allah vergisiydi de bu adamda. Mesela söhbət edirdin, Ağa Sadık Yarabəli o kadar da maraqlı söhbət edə bilmirdi. Elə ümumi söhbət, yani öz rolu hakkında, necə işləyib onun üzerinde vs. Elə aktörler vardı ki, oynadıklarından 10 defa artık yaxşı danışırdılar. Ağa Sadık Yarabəli hiç oynadığının bir yarı faizi kadar danışa bilmirdi. Daha belki istemirdi deyən mənə, belki söz ehtiyatı yok idi. Ancak səhnədə bir özgə aləm idi. Möhtəşəm idi. Sen kimsən? Benim evimde neydin sen? Ben bir Sıdık babayım. Ve senin evinde hiçbir şey eləmirəm. Bu saatte görüp sen ne cüret edip benim evime gelmişsin? Ben senin evine hiç vakit gelmezdim. Eğer senin kızına aşık olmasaydım. Ve kızın da beni sevmeseydi. Bu ne sözü cüret edip danışırsan? Bu deyge başıma bir patron çakalım ki beynim dağılar. Söz edecek. Hamımız zıkıracak. Hamı oğlunu sakla. Patronu ben özüm çağıracağım. Kime? Özüme. Bu ne sözdür? Çünkü ben Gülnaz'ı öldürenden sonra daha özüm yaşamayacağım. Sen benim kızımı öldürebilmezsen! Senin haberin olmayacak. Neçin? Çünkü evvelce seni öldüreceğim. Bu ne danışıyor be? Delidir nedir? Bak, sen bu kızı bedbat etmek istiyorsan... ...Ama ben seni vel sen üstlemeye diyorum ki... ...Eğer Gülnaz'ı bana vermesen... ...Onda bir gülle sana, bir gülle kıza... ...Bir gülle de özüme vuracağım. Vessalam! Buna bak! Bura bak, axı ben özgesine söz vermişim, iş işten keçiyim. Eğer ben diyene razı olsam, işi düzeldirim. Evvelce diyorum, acığın soydu mu? He, soydu. Bedence o çok büyük, əzəmətli adam olmuyor. Öyle 1 metr 70, 71, 72 santimetre olardı. Ancak səhnədə istər Səyavuş tamaşasında, istər Xəyyamda Alparslan oynuyordu. Orada bir söz var idi, yaşasın Alparslan qıraqdan Yusif deyirdi, Yusif Dələbbas oynuyordu. Məhv olsun, kimdi o? Deyirdiler ki, Yusif məni susturun. Elə əzəmətlə deyirdi özü də paslamentin üstünə adamın dəhşət bürüyürdü. Yani belə daxilən zəngin idi. Yaxud Ağa Sadıq Gərəybəylinin iştirakı ilə yadda qalan daha bir əvəzsiz ekran əsəri, Bəxtiyar Bədii filmi. Əminəm ki, bu film həm də Gərəybəylinin yaratdığı fırıldaqçı, fitnəkar və yaltaq öz fəaliyyət dərnəyinin rəhbərinə görə də çox sevilir. Sizə bildirməliyəm ki, sabah klubumuza xüsusi bir komissiya gəlir. Öz fəaliyyət dərnəklərimizin işlərini kökündən yoxlayacaqlar. Neysə. İşlerimize bakacaklar. Budur. İşleri gücleri kurtarıp niye bakacaklar? Niye bakacaklar yok. Neye bakacaklar? Bəli, yaman yerde akşamladık. Bugün akşam? Bugün yaxşı. Sabah, hey sabah. Ne var? Ne var? Vallahi hiç başa düşebilmirəm ki, niye bizim klubumuz cemaatin hoşuna gelmir? Biz ne eləyə bilərik, ağa bala? Heç utanırsınız. Gedim qohum ağrabadır. Bədəyəqda dadıma çatarlar. Buna görə də mən sizi öz qulubuma işə götürdüm. Kimi işdən götürürlər? Səni. Məni? Hə? Bəs səni? Səsinizi kəsin! Təcili tədbir görməliyik ki, sabah qulubda öz fəaliyyət dərnəkləri olsun. Fikirləşin! Hamınız fikirləşin! Aktyorun əsl məharəti də elə budur. Cəmiyyətin ağrılı və iyrənc, başqalarının haqqını yiyənin iç yüzünü çılpaq göstərə bilmək. Ağa Sadıq Gərəybəyli bunu bacarırdı. Fürsətdən istifadə, illərdir dövlət büdcəsində maliyyələşən, amma əslində olmayan bir dərnəyin və onun rəhbərinin ifşası. Və gerçəkdə, qarşılaşdığımız bu tip hallarda qeyri-ixtiyari özüm ölüm, bu da deyəsən Ağabalanın yadigarıdır deyirik. Aktorun əsl qalib təntənəsi də elə budur. Bağışlayın! Bura! Bu nə deməkdir? Mən başa düşmürəm! Geri qayıt! Nə üçün soyundunuz? Kim oxuyacaq? Mən oxuyacağım, o oxuyacaq! Mən oxuya bilmirəm! Ona qulaq asma Bahtiyar, o dəli olub, rədd dur buradan! Mənə toxunmayın, oxuya bilmirsən! Pulu qabasını almağı bilirsən! Özü də biri 6 qat artıqa, nəq pulu ilə! Sə!
siz ki hakkınızı almışsınız. Daha bir sen ne istiyorsunuz? Ben konser istiyorum. Ben okuyacağım. Ha, ha, ha. Kim okuyacak? O ne danışıyorsun? Özümü tülküle vurma. Fırıldakçı. Ay ya ya. Bu ne demek siz? O ne danışır? Ben ne bilirdim? Mecnun oldu bak on, gazetelerde lüks numara, taksi... Taksi? Ben gazetelerde aldığın deste deste güller neydi? Onları cemaat döndürürdü, he? He? Ay senin eclam! Sevgi sadece görerek yaşanmaz. Sevgi sadece dokunarak da yaşanmaz. Eksine, en güzel hisler ele hayalen, dokunmadan yaşanan hislerdir. Yani eğer hislerin güclüdürsə, bütün maniyeleri aşarsan, bütün karanlıklar sənə aydın görünür. Ağısadıq Gərəybəyli sonuncu dəfə Xurşud Banu Natavan əsərində Qoca Knyaz obrazıyla səhnəyə çıxır. Tamaşaçılar onu həmişəki kimi sürekli alqışlarla yola salırlar. Amma zalda əyləşən insanların heç biri aktyorun gözlərinin görmədiyini hiss etmirdi. Yolda bize dediler ki Han kızı Xurşid Banu bir düzüne seyahate çıkıp. Böyle mi? Xurşid Banu arasında bir düzüne ak çektim istiyor. Maraklıdır. Çok maraklıdır. Yakşı, ne edersen hanımı müşayiyet etmem sen. Ben özüm gitmek istemedim. Evet. Özüm gitmek istemedim. Korkmadın mı? Korkmadın mı? Han kızının kifine tokunsun. Siz çok gazeplisiniz. Emmi. Biri arvattan öteri. Ata baba yurduna atıp giden oğula karşı ben ne cin olmalıyım? Ben 10 yıl seni Peterburg'da bunun için mi okuttum? Sen oradan kaydanda Dağıstanlılar Allah'a dua edirdiler ki onların da evliliği, akıllılığı adamları yetişir. Onlar sana ümit bağlayırdılar. Ben o tamaşanın premierasında dolmuşum da. Neçe ilden sonra həmin ses, həmin əzəmət, həmin təmkin və həmin çılgınlıq Gərəybəylinin danışığında da, yerişində də hiss olunurdu. Buradan çıxandan sonra tamaşada qolundan tuturdular da belə. Amma səhnəyə çıxanda belə... Heç kəs hiss eləmirdi. Hiss eləmirdin ki, bu adamın biraz yerişində ləhlik var, biraz gözündə. Məsələ, elə bil ki, nəfəslə duyurdu ki, bunun göndaşı hardadır. Onu elə gözəl deyirdi ki, və dəqiq görürdün ki, həmin aktyorun üzünə deyir. Hətta aktyor adımın dəyişəndə bu da dəyişirdi. Çox maraqlıydı. Böyük təəssüf hissi ilə qeyd edim ki, Ağasadıq Gərəybəylinin şəxsi həyatı ilə bağlı xüsusi və maraqlı bir məlumat verə bilmirik. Müəyyən səbəblərdən aktyorun nəvələri ilə görüşüb söhbətləşməyimiz alınmadı. Amma professor İlham Rəhimlinin də vurğuladığı kimi, o şəxsi həyatından danışmağı heç sevməzdi. Görünür, bu da bir təbii qanuna uyğunluqdur ki, bizə də bu barədə danışmaq nəsib olmadı. Ailəsi haqqında çox danışmağı xoşlamırdı. Xoşlamırdı. Ağasadıq Gərəybəylinin mənim, yəni şəxsən, özümün xoşuma gələn cəhətlərdən və cavanlara nümunə olan xüsusiyyətlərdən biri o idi ki, hələ o vaxtı yaşlı aktyorlar da deyirdi, rejissor köməkçiləri də ki, Ağasadıq Gərəybəylinin nə səhnəyə çıxışına, nə məşqə, nə tamaşaya gecikdiyi vaxt olmur. Gələrdim, məsələn, məşq başlayır saat 11-də. Uzağı 11-ə işləmiş Ağasadıq Gərəybəyli qrim otağında olardı. Rolda əlində. İstənməyin, sakit danışın, buyurun bura. Bələ, elə hər şey sakit gedirdi, hə? Bəli. Sonra yavaş-yavaş sıxınma, boğma başlandı. Axırda Dərya elə təlatümə gəldi ki, bu boyda paraxodu batırdı. Dəryaya nə oldu ki, birdən-birə coşdu? Necə vaxt sakit idi, buyurun bura. O ağbaş keçməyini var, hə? Hasıdır o ki? Bizim bir dairemizde yoktu, şimdi beni de tanımayacak ha. Kim? Ben Muradov İtoğlu da. Muradov? O nazirine gelenler düşünmemiştim.
O sefer de meselen o kaldırmıştı. Bugün de ortalıkta kendirbazlık eden oydu. Yanında da 3-4 adam vardı. Ben iyi sevdim Bilal'i. Mesela ben kalbiye kadar bakacağım. Arbaş çeşmeydi. Nazlı da kimdirsiniz? Nazlı kimdi? Şimdi tanımayacak ha. Nazırlığın puan şöbesinde birçok kadın işliyor diye. Görmemişim. Olabilmez. Şu lobi açmadı ha. Direkt görmemişim, görmemişim de. Hayal durup olamamış. Bir neşe baktığımda bu kaba işini yukarıda gelişende. Özür dilemez ki ona biraz yer. Dayısı lazımlı adamdı. Onu değilse ha. Beni. Ya şimdi davliyenin şovları ben bir şeye kalemeyeyim. He. Vallahi yüzünü görmeyene görmemişim. Ben. Ancak sen o vakti onu yaman terbiyeydin. Aha Sadık Yarabel hem de bizim parmakla sayılan aktörlerdendir ki Ali Sovet'in deputatı da olubdu. Özü de Mircefer Bağırov onu çok istiyor. Çok istediği adamlardan Adil İskenderov'du, Kamer Almasade'di, Süleyman Rüstem'di, Mirci İbrahimov'du, Cövdet Hacıyev'iydi, Bülbülü'ydü, Ordubadi'ydi. Bunların hamısına Xaqani küçəsiyle Bülbül Prospektin kəşfəsində ev tikiləndə bunların hamısını orada ev verib. Bu artıq Ağa Sadıq Yarabəlinin hörmətinin böyüklüyü də əzəməti idi. Demək dram teatrının aktyorlarından bir nəfər o alıb, bir də rejissordan Ədil İskəndərov. Yəni ona həmişə belə böyük hörmət, ehtiram göstərilib. Uşaqlığı faciəli hadisələrlə yadda qalan sənətkarın ölümünə isə başqa bir kədərli hadisə səbəb olur. 1988-ci ildə məlum hadisələrlə bağlı Bakıda tətbiq edilən komendant saatı. Dekabr ayının 5-də böyük təşviş və həyəcan içində olan Ağa Sadıq Gərəybəyli infarkt keçirərək dünyasını dəyişir. Çox istiqanlı, qılıqlı adam deyildi mənim aləmində. Ancaq ehtiramın uca tuturdular, teatrda sözü keçən adamlardan idi. Səliqə, işinə səliqəli idi, aktyor adını uca tuturdu. Hər gecə oldu kədər, qüssə fəlakət sənsiz. Hər nəfəs çəkdim hədər, getdi o savət. Sensiz her nefes çektim heder gitti o saat sensiz. Deyilənlere göre Ağa Sadıq Gərəybəyli Sensiz romansının sədalar altında dəfn olunub öz istəyiylə. Bunun hansısa xüsusi bir səbəbi var yoxsa yox bunu dəqiq bilmirik. Amma gerçək budur ki, aradan keçən ən uzun zaman kəsiyi belə insanın qəlbindəki hüsran və hicran yarasını sağalda bilmir.
Elə Ağsadıq Gərəybəylinin də qəlbində ta uşaqlıqdan dərin bir kədər vardı. Hərçənd ki, səhnədən hər kəsə sevgi və sevinc bəxş edirdi.